Axşamınız xeyir olsun, mövqe verilişinə baxırsınız. Biz çox maraqlı bir mövzunu müzakirə edəcəyik. Azərbaycan Prezidenti mediaya necə yanaşır, dövlətin idarə olunmasında medianın imkanlarından necə istifadə edir? Müasir dövlətlərin və cəmiyyətlərin idarə olunmasında medianın imkanları haqqında çox danışmaq olar. Və unutmaq olmaz ki, burada söhbət iki tərəfli əlaqədən gedir. Media haqqında deyilən ən maraqlı fikirlərdən biri milli lider Heydər Əliyevə məxsusdur. O, Rusiya jurnallarının birinə verdiyi müsahibəsində medianı cəmiyyəti birləşdirən sinirə bənzətmişdi. Bir azca düşünsək, bu formul çox şey deyir. Sinir sistemi nə qədər sağlam olarsa və düzgün işləyərsə bədəndə, yəni cəmiyyətdə yaranan problemləri beynə, yəni hakimiyyətə o qədər tez və dəqiq çatdırar. Eyni zamanda əks əlaqədə düzgün işləyər. Beynin qərarları bir o qədər dəqiq şəkildə lazım olan orqanlara çatar. Media dövlət idarəçiliyində, bax, bu qədər önəmlidir. Bəs bizim media bu funksiyanın, yəni hakimiyyətlə cəmiyyət arasında sinir sistemi olmağın öhdəsindən gələ bilirmi? Hakimiyyət medianın bu imkanlarından düzgün faydalanırmı? Ümumiyyətlə, Azərbaycanda dövlət başçısı media ilə necə işləyir? Biz verilişimizdə qonaq olan ekspertlərlə bu və digər sualları müzakirə edəcəyik. Studiyada qonağımız Jurnalistlərin Həmkarlar İttifaqının sədri, Mətbuat Şurasının sədr müavini Müşfiq Ələsgərlidir və qonşu studiyadan bizim söhbətimizə qhtxəbər.az saytının baş redaktoru Sənan Nəcəfov qoşulacaq. Beləliklə, Müşfiq müəllim, mən istəyərdim söhbətimizə sizdən başlayaq. Azərbaycan Prezidenti İlham Əliyev mətbuatla necə işləyir? Siz onun bu iş stilini necə dəyərləndirirsiniz? Cənab Prezident haqqında biz təhlil aparsaq, bəlkə də rekordlar kitabına düşəcək bir fəaliyyəti var. Çünki media haqqında sərəncamlar, fərmanlar imzalamış, bəlkə də birinci nömrəli, birinci sırada duracaq prezidentlər sırasındadır. Bilirsiniz, ayrı-ayrı ölkələrdə oturuşmuş ənənələr var və bu ənənələr bir neçə yüz illər öncədən qurulub. Azərbaycan o ölkələrdəndir ki, öz müstəqilliyini yenicə qurub, yəni totalitar sistemindən keçib və bu sistemin özünün quruculuğu prosesi gedirdi Azərbaycanda və çox yaxşı ki, bu proses ümumilli lider Heydər Əliyevin və Prezident İlham Əliyevin dövrünə düşdü. Azərbaycanda ən yüksək standartlı, belə deyək ki, media qanunvericiliyi qəbul olundu. Təkcə media yox, həm də informasiya alımı və yayılmasına xidmət edən çoxlu qanunvericilər qəbul olundu və xəbər almağın, yaymağın qanunvericilik bazası formalaşdırdı və bu baza ən inkişaf etmiş ölkələrin təcrübəsindən çıxış edərək və onları geridə qoyaraq qəbul olundu. Bəs həmin o qanunvericilik bazası medianın real işində nə dərəcədə effektiv işləyir hazırdır? Kifayət qədər aktivdir, mən o hissəni davam elətdirmək istəyirəm. Yaranmış şəraiti nəzərə alaraq, həm də Azərbaycan təkcə, belə deyək ki, totalitar sistemindən demokratik sistemə keçid müstəvisini formalaşdırmadı. Eyni zamanda inkişaf etmiş dövlətlərin praktikasından çıxış edərək bəzi yeni institutlar quruldu. Məsələn, Azərbaycan yeganə postsovet ölkələrindən biridir ki, burada medianın inkişafı üçün dövlət dəstəyi konsepsiyası qəbul olunub. Eyni zamanda Azərbaycan yeganə ölkədir ki, postsovet ölkələri içərisində burada medianın inkişafına dəstək göstərmək üçün xüsusi fond yaradılıb. Mən niyə bu misalı gətirdim? Əlbəttə ki, media dəstək siyasəti inkişaf etmiş ölkələrdə mövcuddur. Amma bizim postsovet ölkələrində və dünyanın əksər ölkələrində belə deyək ki, bu praktika yoxdur, olsa belə simvolik səviyyədədir. İlk dəfə postsovet ölkələri arasında Cənab Prezident İlham Əliyevin sərəncamı ilə 2008-ci ildəki və inkişafına dövlət dəstək konsepsiyası qəbul olundu və o konsepsiya əsasında belə deyək ki, həm də xüsusi fond yarandı. Amma Azərbaycanın medianı demokratik müstəviyyə keçirmək sahəsində atdığı öncül addımlar tərsə bununla kifayətlənmir. Azərbaycan ilk postsovet ölkələrindən biridir ki, burada medianın özünü tənzimləmə mexanizmi tətbiq olunur. Aydın Müşfiq, biz bu mövzuya birazdan qayıdardıq. Mən indi istəyirəm qonşu studiyada Sənan Nəcəfova bir sual verin. Sənan fəaliyyətdə olan jurnalist və baş redaktordur. Sənan, sən Müşfiq müəllimin dediyi bu məsələləri öz jurnalist fəaliyyətində, redaktor fəaliyyətində necə hiss edirsən?
Bilirsiniz, Azərbaycan mətbuatının inkişafını biz bir neçə mərhələyə bölməliyik. Çox maraqlıdır ki, Azərbaycan mətbuatının fəaliyyətə başlaması, yəni addım atması hətta Azərbaycanın ilk müstəqillik illərindən də qabağa dövr, yəni ondan da yaşlıdır. O bir neçə mərhələ bölürkən dediyimiz ondan ibarət ki, ikincisinin yarandığı dövrdən müstəqil Azərbaycanın ilk cümhuriyyətin yarandığı dövrə qədər müstəqillik dövrü, müstəqillikdən sonra Sovet dönəmində olan mətbuat və müstəqillik yenidən ikinci müstəqilliyimizi əldə etdiyimiz dövr. Ümummilli lider Heydər Əliyevin hakimiyyətə gələndən sonra mətbuatın yəni mətbuatda olan dəyişiklik və təbii ki 1995-ci ildə qəbul olunan konstitusiyanın da mətbuatın inkişafında böyük rolu oldu və ondan sonrakı mərhələ isə təbii ki Azərbaycan Respublikası prezidentinin cənab İlham Əliyevin rəhbərliyi etdiyi dövrdə mətbuata olan diqqət və qayğıdır. Mənim bildiyim qədər, yəni əgər yaddaşım məni yanıltmırsa 2005-ci ildən bəri cənab prezident davamlı olaraq, yəni hər il az qala hər il mətbuatın inkişafı ilə bağlı hər hansı bir addımlar atıb, bu da səbəbsiz deyil. Cənab prezidentin çıxışlarında bir mənalı olaraq təsdiqlənir ki və deyir ki, mətbuat mənim dəstəkləyicimdir. Yəni mən bütün informasiyaları mətbuatdan birbaşa alan insanam. Və bu hər bir jurnalist və bir də onu qeyd etmək istəyirəm ki, cənab prezidentin çıxışlarında xüsusi olaraq tövsiyələri var mətbuat üçün və özündə bir məsuliyyət hiss edən və vətənpərvərlik hissi olan insanlar, jurnalistlər xüsusən bu tövsiyələri daimi iş rejiminə çevirməlidir. Gəl burada belə eləyək. Burada cənab prezidentin özünün mətbuat haqqında dediyi maraqlı bir fikir var. Həmin fikri dinləyək, sonra söhbətimizə davam eləyərik. Azərbaycanda azad mətbuatın mövcudluğu mənim işimi də yüngülləşdirir. Və administrasiyada, digər yerlərdə, digər strukturlarda işləyənlər bunu bilir ki, mən bəzi hallarda məlumatı onlardan tez əldə edirəm və dərhal reaksiya verirəm, ən azı ki, bu yoxlanılmalıdır. Əgər həqiqətdirsə, ölçü götürülməlidir. Ona görə sizin işiniz mənim üçün də çox dəyərlidir, əhəmiyyətlidir və mən bunu yüksək qiymətləndirirəm. Müşfiq müəllim, siz də eşitdiniz. Cənab prezident özü deyir ki, mən mətbuatı oxuyuram, izləyirəm və birinci mənbədən informasiyanı almaq üçün bunu edirəm. Sizcə bu daha çox nəyin göstəricisidir? Prezidentin Azərbaycan mediasına olan inamının mı, verdiyi qiymətinin mi, yoxsa onun iş üslubunun? İş elə gətirib ki, mən o görüşdə iştirak eləmişəm, cənab prezidentlə görüşdə və orada həqiqətən də cənab prezidentin çox ciddi, belə deyək ki, mesajları oldu və çox ciddi həm də tezislər gündəmə gətirdi. Yeri gəlmişəm, mən vurulamaz dedim ki, cənab prezident tərsə bir ölkə başçısı olaraq Kivin, belə deyək ki, qanunvericilik bazasının formalaşmasında yaxud da ki, onun maddi-texniki bazasının formalaşmasında tərsə dəstək vermir. Eyni zamanda Kivin mahiyyətinin anlaşılması üçün çox ciddi şəkildə mesajlar verir və bu mesajlar Azərbaycan miqyaslı yox, həm də qlobal miqyaslıdır. Məsələn, orada maraqlı bir tezist oldu cənab prezidentdən və hesab edirəm ki, onun media yanaşmasının tam mahiyyətini açır. Cənab prezidentin belə bir mesajı oldu ki, deyirlər ki, media dördüncü hakimiyyətdir. Ancaq bu uzun illər öncə deyilmiş fikirdir. Əgər biz onlayn medianın da inkişafını nəzərə alsaq, bugün media dördüncü yox, ikinci hakimiyyətdir. Təqribən belə bir tezis oldu və çox yerində olan və qlobal səviyyəli bir mesajıdır. Və cənab prezidentin daimi çıxışlarını izləyən şəxslər görürlər ki və onun atdığı praktika adımları görürlər ki, cənab prezident medianı çox ciddi şəkildə izləyir və məsələ ondadır ki, təkcə, belə deyək ki, medianın bir sahəsi üzrə, bir qolu üzrə yox, eyni zamanda həm elektron medianı, həm onlayn medianı, həm də ki, belə deyək ki, çap medianı izləyən bir şəxsdir və bunun prezidentin çıxışında verdiyi mesajlarda biz bunun çox dəqiq deməli şahidi ola bilirik ki, həqiqətən də orada olan məsələlərdən cənab prezidentin geri gələndə statlar verməsi göstərir ki, bu həqiqətən də canlı şəkildə media ilə təmasdadır və baxır. Qaldı ki, medyaya... Çox böyük etimaddır medyaya. Əlbəttə. Bəs sizcə media bu etimadı doğrulacaq səviyyədə işləyirmi? Əlbəttə. Media belə bir sahədir ki, media dinamik bir sahədir. Biz bəzən mediada nəinki illərlə, aylarla, bəzən hər həftə və hər gün yeniliklərin şahidi oluruq.
bunun həm texniki baxımdan, texnoloji baxımdan inkişafında, həm də ki, medianın funksiyalarında, belə deyək ki, özünü göstərir və hər gün yeniliklər olur. Bu baxımdan yeniliklərin həzm olunması, tətbiq olunması asan proses deyil və fikir ona gətirmək istəyirəm ki, təbii ki, müəyyən məsələlərdə problemin olması, belə deyək, təksib olunması hal deyil. Və dünyanın hər bir yerində istənilən halda medianın həm etimad baxımından, həm də ki, funksionallıq baxımından, funksiyası yerinə yetirmək baxımından, həmçinin medianın etik kodeksinə əməl etmək baxımından müəyyən problemləri olur. Bu, belə deyək ki, bunsuz mümkün deyil. Amma kül halında götürəndə, əlbəttə ki, Azərbaycan mediası fəxrlə demək olar ki, kifayət qədər uğurlu yol keçib və bu gün nəinki ölkə əhalisinin informasiya təminatını yerinə getirir, həm də Azərbaycan həqiqətlərinin dünyaya çıxarılmasında çox bir rol var. Üzr istəyirəm, mən vacib bir məqamı vurgulamaq istəyirəm. Yəni, bu təkcə sözçülük deyil. Deməli, 2012-ci ilin Eurovision hadisələri zamanı, müsabiqəsi zamanı, xüsusən 2015-ci ilin, deməli, birinci Avropa oyunları keçirilərkən Bakıda, eyni zamanda bu il, 2017-ci ildə keçirilən İslam Həmrəyləri oyunları ərəfəsində, əgər xarici media qurumlarını izləmə imkanı olan şəxslər varsa, o şəxslər açıq-açıq görürlər ki, Azərbaycan mediası Azərbaycana qarşı olan təşəbbüslərə necə reaksiya verir, Azərbaycan həqiqətlərini necə çatdırır və necə reaksiyalar verilməsinə nail ola bilir. Bir daha vurğulayıram, yəni problemsiz olmaz, mümkün deyil, inkişaf varsa problemlər də var, çətinliklər də var. Demək olmaz ki, qarşıya qoyulan məqsəd 100% yerinə getirilib, amma qısa bir müddətdə əldə olunmuş bu uğurlar demək olar ki, çox böyükdür və təqdir olunmasıdır. Aydındır, mən qonşu studiyada Sənan Nəcəfova bir sual vermək istəyirəm. Sənan müəllim, cənab prezidentin medianın yazdıqlarına operativ reaksiyası və bunun qaldırılan problemin həllini tapması ilə bağlı sizin bir redaktor kimi yadınızda qalan hansısa maraqlı hadisə varmı, misal gətirə bilərsinizmi? Belə hadisələr hədsiz çoxdur. Amma əvvəlcə onu deyək ki, cənab prezidentin çıxışlarında davamlı olaraq o bildirilir ki, jurnalistlər əvvəla öz sosial məsuliyyətlərini dərk etməlidirlər. Yəni, onlar üçün yaradılan bu imkan, bu dövr bəlkə də uzun illər ərzində yaxın keçmiş illəri müqayisə etsək, Azərbaycan jurnalistikasının tarixində yazılacaq ən uğurlu illərdir. Qaldı ki, sizin sualınıza cənab prezidentlə bağlı mənim dərhal ağlıma elə bir o hadisə gəldi ki, çox yaxından tanıdığımız, çox yaxın dəyərli dostlarımızdan birinin səhhətində yaranmış problemlə bağlı sadəcə bir status yazıldı, və o sosial şəbəkədə dostlardan biri status yazdı ki, səhhətində problem var və inanılmazdı, bəlkə də. Həmin 2-3 saatdan sonra artıq həmin adamın səhhətinin müalicəsini cənab prezident öz üzərinə götürməsi haqqında qərar qəbul etdi və onun Almaniyada yenidən öz səhhətini bərpa etdi və çox uzun prosesdir, amma mən həmin insanın o övladlarına, yenidən övladları ilə bir də xoşbəxt yaşanmasını uzun müddət arzu edirəm və onun o duaları yəqin ki, hər zaman eşidiləcək və cənab prezidentin, siz sualı verərkən dərhal bu yadıma düşdü. Bundan başqa, istənilən sosial məsələlərlə bağlı o məsələyə ki, cənab prezidentin müdaxiləsi lazımdır, o məsələ dərhal reaksiya verilir və mən əminəm və izləyirəm özüm də, cənab prezident sosial şəbəkələrdə, xüsusən Twitterdə aktivdir və o mən əminəm ki, e-maildə öz elektron poçtunda özü izləyir. Deməli, istəyən bir müdaxilə edin. Bir tərəf misal indi jurnalistin səhhətinlə bağlı. O, başqa bir məsələdir ki, yəni dövlət jurnalistlərin sosial qayğıların aradan qaldırması üçün nə işlər görür? Bu, çox genişdir, amma hətta fərd olaraq jurnalistin taleyinə, belə deyək ki, təsir edəcək adımlar oldu. Eyni zamanda çox maraqlı bir detalı da indi mən xatırlatmaq istəyirəm. Yəni, baxın ki, o sosial şəbəkələri medianı nə səviyyədə izləyirsə, hesab edin ki, Bakıda adi bir ağac kəsilməsi məsələsi medianın gündəminə çıxanda dərhal prezident səviyyəsində reaksiya verilir. Məsələn, normalda götürəndə bəli, dövlətin mexanizmlər var, prosedurlar var, kimlər qarışmalıdır. Amma bunu göstərir ki, cənab prezident özü birbaşa medianı istəyir və orada qabardılan məsələlər, həssas məsələlər olanda dərhal reaksiya verir. Bir daha deyirəm, yəni ümumi qlobal dövlət səviyyəsində keçilən proqlama bir tərəfə, amma eyni zamanda hətta bir ağacın kəsilməsi barədə bir misal gedirsə, buna da dərhal reaksiya gəlir. Sadə vətəndaş prezidentin media siyasəti ilə bağlı
Əmin ola bilərmi ki, bəli, cəmiyyətdə olan hər bir çatışmazlıqdan prezidentin mütləq xəbəri olur? Təbii ki, Azərbaycan mediası ölkədə olan bütün proseslərə yer ayırır, reaksiya verilir və ölkə mediasında gedən proseslərdə cənab prezident izləyir. Aydındır. Biz reklamlardan sonra davam edəcəyik. Qarşıda hələ maraqlı suallar var. Kanalı dəyişməyin. Mövqe verilişinə baxırsınız. Proqramımız davam edir. Biz Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin media siyasətinin detallarını studiyamızda olan ekspertlərimizlə araşdırırıq. Amma məsələ təkcə Prezidentin mediaya münasibəti və Prezidentin media siyasəti deyil. İşin başqa maraqlı tərəfləri də var. Media özü bu siyasəti nə dərəcədə reallaşdırır və yaxud reallaşdırmalıdır. Azərbaycan mediasının nə etməli olduğu haqqında cənab Prezidentin özünün çox maraqlı fikirləri olub. Gəlin, həmin fikirləri biz dinləyək, sonra söhbətimizə davam edəcəyik. İlk növbədə biz Azərbaycan həqiqətlərini dünyaya çatdırmalıyıq və bu istiqamətdə bugün fəal işlər gedir. Həm dövlət orqanları tərəfindən, Azərbaycanda fəaliyyət göstərən ictimai təşkilatlar bu sahədə böyük işlər görürlər və bizim mediamız. Və mən hesab edirəm ki, gələcəkdə xarici dillərdə internet saytlarının sayı daha da çox olmalıdır. Bugün bu saytlar var. Və onların sayını biz artırmalıyıq və hesab edirəm ki, Azərbaycanın ən reytingli internet saytlarının mütləq başqa dillərdə də variantları olmalıdır. Çünki biz ölkə daxilindəki problemləri əlbəttə ki, aşkar edirik, görürük, həll etməyə çalışırıq, ancaq Azərbaycan həqiqətlərini biz dünyaya çatdırmalıyıq. Bugünkü Azərbaycan necə inkişaf edir, hansı nailiyyətləri var, dünya xəzinəsinə hansı töhfələr veribdir. Və bu istiqamətdə hələ görüləsi işlər çoxdur. Burada dövlət dəstəyi də əlbəttə ki, olmalıdır və olacaqdır. Və xüsusilə internet məkanında daha da böyük işlər görülməlidir. Çünki getdikcə məlumatı internetdən əldə edənlərin sayı daha da artacaq. Müşfiq müəllim, Azərbaycan kiçik ölkədir və bizim kifayət qədər inkişaf eləmiş mediamız var. Bu ölkənin bütün problemlərini tam əhatə eləyə bilirik. Amma dünya böyüdür. Hətta bizim mediamız üçün də böyüdür. Və təbii ki, biz o böyük dünyaya çıxmağa, informasiya müharibəsində iştirak eləməyə, öz sözümüzü deməyə, hətta qələbə qazanmağa çalışmalıyıq. Azərbaycan mediası bugün buna hazırdırmı və hazır deyilsə olması üçün dövlət nələr eləyir? İlk növbədə cənab prezident istiqamət verdi və bu onu göstərir ki, dövlət bu sahədə maraqlıdır və lazım olan dəstələri verəcək. Amma bu sahədə yetərincə iş görülübmü, yaxud da ki, görülürmü, artıq bəli, bu müzakirə olunası bir məsələdir. Əlbəttə, bizim xeyli nailiyyətlərimiz var. Bugün Azərbaycanda xarici dillərdə, dünyanın aparıcı dillərində xəbər istehsal edən bir neçə belə deyək ki, media qurumlarımız var. Amma biz sadalaşsaq ki, bunlar ümumilikdə kütləvi informasiya vasitələrinin neçə faizini təşkil edirlər? Təbii ki, orada bilirsiniz ki, rəqəm ürək açan deyil. Yəni, bu yalnız barmaqla sayılacaq bir neçə redaksiya bu işi qurmaq imkanları olub və yarada bilib. Bilirsiniz, biz deyirik, Azərbaycan ərazi baxımından kiçik ölkədir, amma Azərbaycanın strateji mövqesi, yerləşdiyi mövqe və dünya siyasətində oynadığı rol heç də belə deyək ki, ərazi baxımından kiçik ölkələrin oynadığı rol deyil. Azərbaycan dünyanın çox mühüm bir strateji nöqtəsində yerləşir və Azərbaycan dövlətinin, Azərbaycan dövlət başçısının apardığı siyasət nəticəsində Azərbaycan geopolitik siyasətdə yetərincə yer tutub və açar nöqtəsidir. Təsadüfü deyil ki, Azərbaycan burada ərazi nəzərə almır. Azərbaycan gənc ölkələrdən ilki və ilklərindən biridir ki, BMT Təhlükəsizlik Şurasına sədrlik həyata keçirib. Azərbaycan Avropa Şurasının Nazirlər Kabinetində bilirsiniz ki, sədrlik həyata keçirib. Bunlar dünya siyasətini idarə edən, planlaşdırılan və icra edən böyük qurumlardırlar
və Azərbaycanın bu cür yerlərdə belə deyək ki, aparıcı mövqe tutması, post tutması bu onu göstərir ki, Azərbaycanın mövqeyi heç də ərazisi ilə bağlı deyil, aparılan ağıllı siyasət və tutduğu geostrateji mövqe Azərbaycan buna söhbət edir. Yəni, Azərbaycanın dünya siyasətindəki yeri coğrafi ərazisindən daha böyükdür. Daha böyükdür, bəli. Burada medianın rolu nə qədərdir? Mən ona gətirmək istəyirəm ki, məsələ ondadır ki, bəlkə də bizim Azərbaycan mediasının çıxıb, tutaq ki, digər transmilli media korporasiyaları kimi, məsələn, İraqda gedən hadisələrə, bəlkə də Əfqanistanda gedən hadisələrə, bəlkə də Amerika ölkələrində gedən hadisələrə, bəlkə də təsir etmək imkanlarımız biraz məhduddur. Amma bizim orada ilk məqsədimiz dünya siyasətində, belə deyək ki, açar rol olmaqdan başqa Azərbaycan həqiqətlərinin lazım olan hissələrə çatdırılmasıdır. Məsələn, bugün bütün statistik göstəricilər etiraf edir, göstərir ki, Azərbaycan inkişaf baxımından Ermənistanı 100 dəfələrlə qabaqlayıb. Bu bir həqiqətdir. Amma Ermənistan əhalisi bu məsələ barədə nə qədər məlumatlıdır və onlar məlumatı hardan almalılar? Təbii ki, Ermənistan mediası bu həqiqətləri Ermənistan əhalisinə çatdırmaz. Bu baxımdan Azərbaycan mediasının belə deyək ki, missiyasıdır ki, o hadisələri erməni dilində də nəşr etsin ki, erməni əhali bunu belə deyək ki, oxuya bilsinlər, bu həqiqətləri görə bilsinlər. Digər bir tərəfdən Azərbaycan Ermənistanla konflikt olmana yanaşı, həm də bir də vurğulayım, yəni regionda söz sahibi olan və müəyyən ambisiyaları olan siyasət yürüdən bir dövlətdir. Ən azı region ölkələri arasında Azərbaycan həqiqətlərinin olduğu kimi anlanmasına ehtiyac var və regionun özünün işlək dilləri var. Yəni, dillər çoxdur, regionda olan dövlətlər, xalqlar çoxdur, amma bu region xalqlarının özünün anladığı, belə deyək ki, dillər aynen var ki, ümumişlək dillər var ki, ən azı bu dillərdə informasiya vermək ehtiyac var və bu sahədə də kifayət qədər addımlar atılır. Belə deyək ki, bir indiyə qədər media və Azərbaycanın qarşısında duran prioritetlər başqa idi. Belə deyək ki, Azərbaycan olduğu coğrafiyada öz yerini tanıtmağa, belə deyək ki, problemlərinin qayğılarını aradan qaldırmasına çalışırdı və mediada bu müstəvidə fəaliyyət göstərirdi. İndi artıq bizim mövqelərimiz, möhkəmlənir və Azərbaycanın niyyəti, hədəfləri daha böyükdür. Aydın Hüseyin Han, sən mən bildiyim qədər həm də çox aktiv bloggersən və dünya mediasını da aktiv şəkildə izləyirsən. Həmin pəncərədən baxanda varmı millətimin xətti bu imzalar içində? Nə qədərdir? Maraqlı sualdır. Misal, gəlin bu məsələyə biraz fərqli yanaşaq. Yəni, vaxt olub ki, Azərbaycan mətbuatı ancaq bir dildə, yəni Azərbaycan dilində çıxdığı dövrlər olub, amma hal-hazırda isə elə bir dövrlə... Bir də rus dilində. Bəli, rus dilində olub. Yəni, ancaq Azərbaycan oxucusu üçün, amma hal-hazırda elə bir dövrə gəlib çıxmışıq ki, Azərbaycan mediası tanınmış, çox tanınmış, bəlkə dünyanın bəlkə ilk onluğuna düşə biləcək qəzet, jurnal və saytlarının, onlayn mətbuatın istinadına çevrilir. Yəni, mən sizə deyim ki, hətta əgər bir sosioloji sorğu aparılarsa və bir monitoring aparılarsa, bəlli olar ki, xarici mətbuatın medianın ən çox istinad etdiyi 3 Qafqaz ölkəsindən ən çox Azərbaycan mediasıdır. Bu da onunla bağlıdır ki, Azərbaycan mediasında peşəkarlıq artıq o yüksək səviyyədir. Yəni, sən özün xarici medianı izləyəndə həmin istinadlara rast gəlirsən? Bəli, Azvision saytına dəfələrlə, mənim şəxsən özüm, mən sosial şəbəkələrdə, Twitterdə davamlı olaraq, yəni izlədiyim zamanlarda bir çox xarici tanınmış media orqanların Azvision APA trendə istinad etdiyini şahid olmuşam. Yəni, bunun özü bir uğurdur və bir də onu deyim ki, beynəlxalq medianın çıxması üçün təbii ki, bu istiqamətdə müəyyən işlər görülməlidir. Xüsusən də xaricdə yaşayan azərbaycanlıların, orada çalışan insanların bu işdə marağı olmalıdır ki, onlar məhz beynəlxalq mediada, yəni tanınmış, söhbət tanınmış beynəlxalq mediada gedir, onlarda təmsil olmağı bacarmalıdır. Etiraf etmək lazımdır ki, bu baxımdan nisbətən zəifliyimiz var, müqayisə apararaq isə əgər. Amma heç də əvvəlki dövr deyil və biz son 10-15 ildə yetərli qədər irəli getmişik və bəzən Azərbaycanlı jurnalistlərin səsi tanınmış media orqanlarından gəlir. Amma burada bir məqam da var. Bir məqamı qeyd etmək lazımdır. Bu yaxınlarda bir media orqanlarından birində xarici media orqanlarından, İtaliyadan səfərindəyimsə, qərəzli bir yazı getmişdi Azərbaycanla bağlı, çox maraqlıdır və açıqlamada belə anlaşılır ki, təksib deyilən bir məlumat verilir Azərbaycandan, amma demokratik,
Azad sözün zarçıları sayılan həmin media orqanlar bu məqaləni vermirlər. Təbii ki, qərəz və ikili istiyanaşma hər zaman olub. Müdaxilə eləmək istəyirəm. Burada əsas problem nədən ibarətdir bir məğzına toxunuq? Məsələyə iki kontekstdən baxa bilərik. Bir, Azərbaycanda olub dünyaya çıxan və bizim haqq səsimizi dünyaya çatıran media qurumlar. Bu sahədə biz hədəflərimiz olsa da müəyyən bir uğurlarımız kifayət qədər yüksəkdir. Bugün Azərbaycanda 5 dildə, 6 dildə yayın verən çift qurumlar var. Çox böyük nailiyyətdir. Hesab eləyin ki, BMT strukturlarına inteqrasiya olmuş, BMT-də status almış bizim media qurumları və media təşkilatları var. Avropanın ən aparıcı qurumlarına inteqrasiya olunmuş, orada institutlaşmış və belə deyək ki, üzvlük statusu almış bizim media jurnalist təşkilatları və media qurumları var. Sevindirici haldır ki, Avropa Şurasında Azərbaycan media qurumlarında ofisi var və orada birbaşa belə deyək ki, fəaliyyət göstərə bilir. Bunlar çox yaxşı. Yəni, indi mən ona gətirmək istəyirəm və bir halda ki, dövlət də dəstək verir və bu dəstəyi artırmaq niyyətindədirsə, bu sahədə yeni uğurlar olacaq. Problem nədədir? Bilirsiniz, Azərbaycandan bir media qurumunun gedib Vaşinqtonda tutaq ki, Ağ evdə hardasa bir ofis yaratması, məsələn, Avropa Şurasında, Strasburda bir ofis yaratması, orada fəaliyyət göstərməsi, bu ağır xərclərdir və belə deyək ki, tədricən başa gəlir. Amma bizim ağırlı yerimiz bir millət olaraq, materik Azərbaycanda qalan və dünya miqyasında fəaliyyət, dünyaya səpələnmiş Azərbaycanlarla bu sahədə belə deyək ki, vahid bir mövqədən çıxış etmək problemi var. Məsələ nədir? Bundan qabaq media bilirsiniz ki, hər yerdə müəyyən media qurumu yaratmaq üçün prosedurlar vardır, qeydiyyat proseduru, maddiyyat tapmaq və s. Amma indi belə deyək ki, media qurumları bir kompüterdən asılı olan onlayn media qurumu çox sadə bir yolla bu qeydiyyat proseduru tələb olunmur, xüsusi bir redaksiya, xüsusi bir xərc tələb olunmur. Məsələn, bizim diaspor təşkilatlarının bu sahədə aktiv olmasına çox ehtiyac var. Bilirsiniz, Azərbaycandan birini gedib... Biz mütləq indi reklam fasiləsinə ayrılmalıyıq. Fikirlərinizi reklamdan sonra davam edəyərsiniz. Efirdə reklamlardır. Mövqə verilişinə baxırsınız. Programımız davam edir. Müşüq müəllim, buyurun. Bir müqayisə aparmaq yerinə düşər. Məsələn, mən özüm beynəlxalq təşkilatlarla çox sıx əməkdaşlıq eləyirəm və çalışıram ki, orada Azərbaycan mövqeyi tansın. Amma bir maraqlı praktika var. Hansı beynəlxalq təşkilata gedirsənsə, hansı aparıcı transmilli kif redaksiyalarına çıxırsansa, orada mütləq bir o bədnam millətin bir nümayəndəsinə rast gəlirsən. Bəli, ermənilərdən bir nümunəyə rast gəlirsən. Amma baxmayaraq ki, o ölkələrdə kifayət qədər azərbaycanlılar yanaşır. Onlar o cəmiyyətə inteqrasiya etməsinə, xüsusi olaraq media sferasına inteqrasiya etmələrində müəyyən boşluqlar və problemlər var. Yəni, bizim media inkişaf etdikcə diasporumuz da inkişaf eləməlidir, bunu demək istəyirsiniz. Diaspor özü inkişaf edib. Sadəcə diaspor qurumlarını, xaricdə yaşayan azərbaycanlıların öz yaşadıkları ölkələrin media qurumlarına, belə deyək ki, nüfuz etmələrinə ehtiyac var. Aha. Və özlərinin orada media qurumları təsis etmələrinə, orada da Azərbaycan həqiqətlərini yaymağa ehtiyac var. Çox təəssüf ki, bizim nəinki bu iş biraz belə deyək ki, zəif qurulub, lazımınca inkişaf etməyib, eyni zamanda belə deyək ki, anti-Azərbaycan olmuş və ölkəni tərk etmiş bir bəzi qüvvələr var ki, orada yaşayıb Azərbaycana qarşı olan media qurumları təsis edirlər. Bax, bu fakt özü var ki, kifayət qədər bunların sayı çoxdur. Mən hesab edirəm ki, biz bir vahid bir siyasət hazırlayıb bu işin qurulmasına da nail olmalıyıq. Yəni, məsələ təkcə dünyaya çıxmaqda deyil. Dünyaya çıxandan sonra düzgün media siyasətinin yürüdülməyi də çox vacibdir. Bununla bağlı da cənab prezidentin çox maraqlı bir fikri var. O, bizim qərb mediasına olan münasibətimizin necə dəyişdiyini və qərb mediasının əslində hansı siyasi xətti yürütdüyünü izah eləyib. Buyurun, eşidək, sonra ekspertlərimizlə söhbətimiz davam edəcək. Müstəqilimizin ilk illərində bizə bəzən elə gəlirdi ki, qərbdə mövcud olan hər bir sahə gərək Azərbaycanda da tədbiq olunsun. Bizim təsəvvürümüz belə idi ki, ən mütərəqqi təcrübə oradadır, ən azad cəmiyyət orada formalaşıbdır. Ancaq illər keçdikcə biz görürük ki, heç də hər zaman belə deyil. O cümlədən mətbuatla bağlı olan, yəqin ki, indi fikirlər sizdə də var, məndə də var. Görürük ki, qərb ölkələrində hər hansı bir vacib olan mövzu ilə bağlı mətbuatda fikir ayrılığı yoxdur. Əksinə, hər hansı bir alternativ fikri tapmaq çox çətin olur.
İstər ölkələrin daxili siyasəti ilə bağlı, daha çox xarici siyasətlə bağlı biz bunu eyni şəkildə görürük. Qərb mediyası qərbin siyasi maraqlarını mətbuat vasitəsi ilə maksimum dərəcədə müdafiə edir. Mən istəyirəm qonşu studiyadan bizim proqramın iştirakçısı olan Sənan Nəcəfova bu sualı verim. Sənan müəllim, Azərbaycan mediyası məhz bu məsələdə, yəni dövlətin maraqlarına xidmət eləmək məsələsində, Cənab Prezidentin xatırlatdığı həmin o qərb mediyası ilə rəqabət apara bilərmi, yoxsa biz bu sahədə hər halda axsıyırıq? Misal müəllim, Cənab Prezidentin çıxışında qeyd elədi, yəni son mətbuatla bağlı çıxışlarında 2-3 dəfə təkrar edib və bu iki məsələ xüsusi olaraq qeyd olunur. Azərbaycan mətbuatı, Azərbaycan mediyası, sosial şəbəkələrdə aktiv olan insanlar, sosial aktivlər xüsusi olaraq iki məsələ üstünlük verməlidir. Birincisi, Dağlıq Ermənistanın Azərbaycana işğalçı siyasətinin nəticəsində işğal olunmuş Azərbaycan torpaqlarının vəziyyəti ilə bağlı məlumatların, münaqişənin Azərbaycana vurduğu ziyanlarla bağlı məlumatların çatdırılması. İkincisi isə davamlı olaraq qeyd olunan məsələ ondan ibarət ki, Azərbaycanın tanıdılmasıdır. Azərbaycanın tanıdılması ilə hər iki mövzu ilə bağlı bizə lazım olan silah, yəni biz necə edək ki, PR-ı necə quraq ki, Azərbaycanı tanıdaq. Və bununla bağlı... Yəni, ölkə xaricinə çıxdıqsa ancaq bu iki məsələ olmalıdır. Tək ölkə xaricinə çıxmaqla deyil. Məsələn, birinci Avropa oyunları. Azərbaycanla bağlı aparılan ən böyük PR kampaniya idi. Yəni, bunun heç bir müqayisəsi ola bilməz. Eurovision-la bağlı, yəni Eurovision ilə bağlı Bakıda keçirilən 2012-ci ildə tədbir, o özü Azərbaycanı tanıtmaq üçün böyük bir şans idi. Aha. Və bir də təbii ki, hal-hazırda qarşıda olan 4-cü İslam Həmrəyliyi oyunları Bakıda keçiriləcək, Bakı 2017. Bu da Azərbaycanın təbii. Amma fikir verirsiniz, yəni xüsusi diqqət yetirmək lazım ki, belə beynəlxalq tədbirlər Azərbaycanda keçirilən kimi Qərb mətbuatı, xüsusən Qərb mətbuatı deməyək də, buna deyək ki, xüsusi dövlətlərin marağında olan... Qərbin angajə olunmuş mətbuatı deyək. Bəli, o təsir altında olan mətbuat dərhal işə düşür və onlar Azərbaycan əleyhinə daimi olaraq heç bir fakta əsaslanmayan məlumatların yayılması, Azərbaycanda güya insan haqlarının pozulması və s. bağlı heç aidiyyəti olmayan mövzuları atırlar. Və bu zaman Azərbaycanın bəzi media orqanlarda sanki onların yedəyinlə gedir. Deyilmi Müşfiq müəllim? Əlbəttə, çox ciddi problemlərdir, çox ciddi məsələlər var, üzərinə getmək ehtiyac var. Belə deyək də, bu həm müəyyən mənada o jurnalistikanın yanlış bir qollarının inkişaf etməsi ilə bağlıdır. Mən bunu deyim ikinci gələcək, indi bu, üzr istəyirəm, yəni copy-paste deyilən jurnalistika var da, mahiyyətinə varmadan harada nə görürsə, sensasiya xarakteridir deyibən götürüb, üzünü köçürdüb, yapışdırırlar, yayırlar öz adlarına. Məsələn, bir tərəfi bununla bağlıdır. Təbii ki, bu da yol verilməzdir. Əslində, bilirsiniz ki, plagiatlıq yol verilməzdir başqasının. Amma eləyirlər, bu internetlə bağlıdır. Amma ikinci bir tərəfi də var ki, bunlar təsadüfi də deyil. Bilirsiniz ki, Mətbuat Şurası bu cür kritik dövrlərdə gücləndirilmiş monitoring keçirir. Mən yeri gəlmişkən deyim, bizim həm deməli o əlamətdar oyunlar keçirilən vaxtı, eyni zamanda Qarabağ cəbhəsində aktivləşmə, deməli atəşkəsin pozulması dövründə biz ciddi monitoring apardıq. Bu arada maraqlı bir hal müşahidə olundu, Hüsam Məlim. Məlum oldu ki, bilirsiniz, o qədər o qruplar var ki, Azərbaycana qarşı belə işləyən, onlar deməli, təsəvvür edin ki, Azərbaycan adı və Azərbaycan soyadı ilə sosial şəbəkələrdə hesab açmış, profil açmış şəxslər var. Baxırsan ki, milli ad və soyadlardır, amma IP kodunu araşdıranda, digər yollarını araşdırma aparanda gedir çıxır hansısa bir xarici ölkədə oturmuş bir vətəndaşı və çox güman ki, deməli, o rəqib ölkənin nümayəndələri, millətin nümayəndələridirlər. Deməli, onlar düşünülmüş şəkildə Azərbaycan informasiya məkanına təxribatçı informasiyalar daxil eləyirlər və çox zaman onların bu informasiyalarının təxribatçı olduğunu belə müəyyən etmək qeyri-mümkün olur. Çünki mahiyyətcə, zahirən baxanda görürsən ki, bu informasiyalar güya ki, bayağı Azərbaycançılıqdan irəli gəlir. Məsələn, Azərbaycan ordusu haradasa hücum etdi, hansısa qalanı tutdu, nəyəsə etdi. Mahiyyətinə baxanda məlum olur ki, bu düşmən təxribatına belə deyək ki, üst ökəndir. Beləcə, bunlar sadəcə kiv qurumları deyirlər, Vüsal bəy, böyük institutlar işləyir bu məsələn üzərində, böyük mərkəzlər işləyirlər. Onlar xalqa necə təsir etmək lazımdır, yollarını araşdırırlar, hansı informasiya ilə bu məkana girmək lazımdır, bunu işləyirlər.
Və nə yaxşı ki, bizim peşəkar çiv qurumları var ki, o cür o təxribatlara uyanlarla yanaşı, belə deyək ki, həm peşəkar yanaşan, həm də milli mövqe ortalığa qoyan bizim çiv qurumları var ki, onlar əsir reallıqları araşdırıb verirlər və əhalidə düzgün rəyin formalaşmasına da təsir göstərirlər. Ölkənin maraqlarına xidmət edən və əksinə ölkənin maraqlarına zid gedən xəbərləri ayırt edə bilməmək, bəzən bilərəkdən zid xəbərlərin üzərində fokuslanmaq, bu, Azərbaycan mediasındakı bəzi orqanların mənfi cəhətlərindən biridir. Amma mənfi cəhətlər təəssüf ki, bundan da bitmir, onların bəzilərini elə cənab prezident öz də xatırlatmışdı. Dinləyək, sonra söhbətimiz davam edəcək. Müstəqilimizin ilk illərində Azərbaycan mətbuatında bəzən gedən yazılar bizim nə əxlaq normalarımıza, nə milli dəyərlərimizə sığmırdı. Bu da yəqin ki, bir keçid dövrünün əlaməti idi, çünki azad mətbuat yaranmışdır və senzura ləğv edilmişdir və bəzi hallarda təhqirlərə, yalanlara rast gəlinirdi. Bugün belə hallara çox az-az rast gəlinir və hesab edirəm ki, gələcəkdə ümumiyyətcə bizim milli dəyərlərimizə, adət, ənələrimizə, cəmiyyətdə əsrlər boyu formalaşmış davranış qaydalarına xas olmayan yazılara biz rast gəlməyəcəyik. Mətbuatın əlbəttə ki, fəaliyyəti hər bir insanı maraqlandırır və insanlar bütün məlumatı mətbuatdan alırlar. Ona görə hər bir ölkədə, o cümlədən Azərbaycanda mətbuat qərəzsiz olmalıdır, çevik, operativ fəaliyyət göstərməlidir, insanları məlumatlarla tam şəkildə təmin etməlidir. Müşriq müəllim, cənab prezidentin qeyd elədiyi bu məsələlər indi nisbətən həllini tapıbmı, yoxsa elə əvvəlki kəskinlikdə qalır? Kifayət qədər həll olmaq ərəfəsindədir. Bilirsiniz ki, ilkin dövrlərdə biraz çaşqınlıq vardı. Niyə görə? Çünki sistem dəyişikliyi məsələsi vardı, onu da cənab prezident də vurguladı. Bilirsiniz ki, tarixə ənənə olaraq bütün dövlətlərdə bu olub ki, media üzərində dövlət tənzimləyici qurumları vardı, mətbuat və informasiya nazirləri vardı, senzura vardı və s. Bunlar o gedən yazıların mahiyyətinə, yayımlanan xəbərlərin belə deyək ki, müəyyən saf sürük edə bilirlər. 2003-cü ildə isə Azərbaycanda tam özünü tənzimləmə mexanizmi tətbiq olundu Azərbaycanda. İstər elektron medianın tənzimləməsi üçün, istərsə də çap medianın tənzimləməsi üçün və müəyyən dövrdə əlbəttə ki, boşluqlar oldu. Amma nə yaxşı ki, Azərbaycanda deməli, proqramatik olaraq ciddi qanunlar qəbul olundu. Bilirsiniz ki, 2003-cü ildən sonra 2005-ci ildə informasiya əldə etmək azadlığı haqqında qanun qəbul olundu. Bizim müvafiq digər qanunlara əlavə və dəyişiklər edildi və bu proses bu gün də davam eləyir. Bilirsiniz ki, 2016-cı ildə, 2015-ci ildə də hətta müəyyən dəyişiklər edildi və bu onu göstərdi ki, media azad sahə olsa da söz çərçivəsiz deyil. Yəni, bu bütün dünyada olduğu kimi söz məşhur tezis var. Yəni, başqalarının hüquqlarına müdaxilə etdiyin yerdə artıq, belə deyək ki, sərhədlənir. Bəli, bu baxımdan artıq o qanunvericilikdə də bizim müvafiq dəyişiklər edildi və özünü tənzimləmə mexanizmləri ciddi şəkildə fəaliyyət göstərdiyi üçün artıq, belə deyək ki, bizim xəbər istehsalçıları, jurnalistlər qanunları öyrəndilər, peşə prinsiplərinə uyğun olaraq materiallar hazırlama çalışdı. Çox az qalır. Mən istəyərdim qonşu studiyada olan Sənan müəllimə də son sualımı verim. Sənan müəllim, sizi bir peşəkar jurnalist və redaktor kimi hazırda Azərbaycan mətbuatında qanə eləməyən nələr var? Bu məsələ ilə bağlı Müşriq müəllim bildirdi, xüsusən də mediada əziyyət çəkən jurnalistlərin haqqını yiyilməsi, plagiatlıq məsələsi daha çoxdur. Amma bayaq baxdığımız sujetlə bağlı mənim iki qısa fikirlərimi belə yekunlaşdırmaq istərdim ki, ümumiyyətlə, əgər dənizdə fırtına varsa, fırtınanın qarşısında almaq mümkün deyil, amma yelkəni doğru düzgün, o yelkənin pərlərini doğru düzgün yönəltməklə o istiqaməti doğru tapmaq olar. Və bir də ikincisi də onu demək istəyirəm ki, xüsusən Azərbaycan əleyhinə yazan media ilə bağlı da bir aforizm deyəcəm, qısadır. Süd balı bol olan ölkədə, yəni bal, süd və bal çayları bol olan ölkədə həmişə pessimistlər xolesterin və kalorinin çox olmasından şikayət edirlər. Yəni, bununla yekunlaşdırmaq istədim. Təəssüf ki, vaxtımız sona çatır. Biz Azərbaycanda medianın vəziyyəti, cənab prezident İlham Əliyevin media ilə bağlı yürütdüyü siyasəti studiyamızda olan ekspertlərimizlə müzakirə etdik.
Xoşça qalın, görüşərik.